Mən Abdalova Ülviyə İlyas qızı. Deməli, xalq hərəkatında mühüm işlər üzrə rəhbər olan Mətləb Mütəllimlidən dayanmadan şikayət edirəm. Lakin şikayətimə baxan yoxdur. Mətləb müəllim, deməli, mənə nümayəndəlik eləmək adından etibarnamə aldı və mənim işlərimi düzəldəcək. Lakin bir neçə vaxt keçəndən sonra gəldi, evimdən sənədləri yığdı ki, gəl gedək, mən bilirəm nə edəcəm, mən sənin pullarını geri alacam. Həm prokurorluqdan, həm də Sumqayıt İcra Hakimiyyətindən. Sən mə bunun elə əvvəldən də Sumqayıt İcra Hakimiyyətindən özünün problemləri var. Sumqayıtın icra başçısı buna hədiyyələr veribdir, bunun haqqında şikayət yazmasın. Bunların özünün arasında intriqa var, çoxdanın bunlar dostlarıdır. Daha sonra demək, bunun torpağını başçı alıb, başçı buna ev hədiyyə veribdir, masa hazırda evi keçirdib oğlunun adına. Nə isə bir neçə vaxt keçdi, mən vəkil tutmağa dedi ki, mən bilirəm, sənin ehtiyacın var, gəl sənə pul verim. 2000 manat mənə pul verdi, həm vəkil pulu, həm belə, həm belə. Dedi ki, əvəzinə evi keçirdərsən mənim adıma. Nə isə bir neçə müddət keçəndən sonra bu adam başladı evimizə gəlib getməyə. Görürəm ki, deyirəm ki, bəs məni narahat edirlər, məni zəng edirlər, hədə qorxu gəlirlər, deyirlər, bəs Mətləb Mütəllimlik Sumqayıtın icra başçısına hədə qorxu gəlir, pul tələb edir, sənə görə məni Sumqayıta qoymurlar, niyə bizim aramızı köhlüyürsən ki, bu adam sənə ev verib də, dövlətdən başqa nə istəyirsən, adı xalq hərəkatı qoyursan, İlham Əliyevi pis deyirsən, dövləti pis deyirsən, amma dövlət məmurundan rüşvət alırsan, rüşvət tələb edirsən, ağzından gələni yazırsan, mən başladı şantaj eləməyə. Dedi ki, o 2000 manatı sən burnuna gətirəcəm, mən biləm ki, sənin işin məhkəmədədir, hakimin yanına gedirəcəm, başladı hədə qorxu gəlməyə mənə. Evimə gəlməyə, axırda dayım danışdı ondan, dayımın səs yazılarında mən sizə təqdim eləmişəm. Dayım ona dedi ki, utanmırsan, sən bizim evimizə gəlirsən, bizdə çörək kəsirsən, yiyirsən, sən bu qızdan nə istəyirsən? Sən indi 2000 manata görə bu qızın başına oyun gətirmək istəyirsən? Bəs bu nə xalq hərəkatıdır? Sən xalqa yardım eləməkdənsə, sən gedirsən xalqın nümayəndəsən, mənim 4 dənə uşağım var. Ay Mətləb Mütəllimli, sən 4 uşaq anasından nə istəyirsən? Mən olsa yetərincə problemlərim var, İkincisi də ki, indi mənim ərim yoxdur deyə, mənim bu boyda problemlərim var deyə, hər kişi gəlib mənə intim münasibət təklif eləməlidir. Utanı, sən mənim atam yaşında kişisən. Hədə qorxu gəlməyin bir yana, mənim rəfiqələrim var, rəfiqələrim hamısı şahiddir, hamısında nə vaxt çağırsaq danışa bilərlər, bu Gülaydı, başqa bir padruqam vardı, hamısının yanında mənə deyir ki, əgər sən mənlə olmasan, mən səni tutdurub qoyduracam içəri, üzvə dayanmağa 5-6 dənə də adam tapdıracam, sənin başına it onu gətirəcəm və mənə lazım olan məhkəməyə ayıb. Yəni, faktlarınız, şahidləriniz var mı? Bəli, bəli. 2 dənə qız var, 2 dənə dostum var, oğlanlar. Hansı ki, onlara zəng eləyib, ağzından çıxanı deyib, ən axırında hələ heç nə yox, daima zəng eləyib, deyib, o qızı tutduracaq, o ki, mənlə bir yerdə yox, olmur. Yox, bir söz deyim, sizə intim münasibət deyəndə, yəni burada iki cür hal ola bilər. Bir var şantaj yolu ilə tələb etmək, bir də var ki, hansısa bir xanıma xoşu gəlmək. Xeyr, şantaj yolundan mənim o kişilə nə əlaqəm ola bilər? O mənim atam yaşındadır. Mən ona dayaq bildim, arxa bildim, mən ona etibarnamə verdim ki, mənim hüquqlarımı müdafiə eləsin. Məni də başımı oyun gətirməklə hüquqlarımı müdafiə eləyir, hədə qorxu gəlsə, tutduracam, işimi belə pis eləyəcəm, daha nə bilim, nə, belə iş həll olunmur ki. Siz bununla bağlı ən azından Azərbaycan Xalq Hərəkatına yəni müraciət etmişsinizmi? Yəni sizin içərinizdə olan bir insan mənə qarşı bu hərəkətləri edir. Yox, nə qədər kimə müraciət eləyim? Əgər bu Xalq Hərəkatının adından çıxış eləyirsə, tədbirə gedir, nə bilim, biləsivara gedirəm. Mən axırıncı dəfə bilirəm ki, bu hərəkatda İskəndər Həmidov, keçmiş Daxili İşlər Naziri rəhbərliyi eləyir, hərəkat o rəhbərdir. Yəni, üzümü tuturam ona, deyirəm ki, sizin hərəkatın işçisi məndən əl çəkmir tutdurmaqla, nə bilim, baş meton gətirməklə, cürbəcür, PTSA xidmətin nə bilim nəyinlə hədə qorxu gəlir, dostlarına mənə zəng elətdirir, daima hədə qorxu gəlir. Mən yiyəsiz deyiləm, mənim ola bilər bu dövlətlə problemim. Bu nə xalq hərəkatıdır ki, bunlar dövlətdən böyük mənə dağ çəkirlər. Dövlət heç olmasa pulumu alır, bu mənim canımı almaq istəyir. Mənim icazəm olmadan intim münasibət istəyir, hədə qorxu yolundan. Belə münasibət olar.